Nədir? Bu nədir? Buna hərəsə. Bu bizi gətirib bura yığmağa deyil. Mən Azərbaycan vətəndaşıyam, elə. Mən Azərbaycan vətəndaşıyam mən. Hə? Əgər məni istəmirsə bu vətəndaşıqdan silsin. Desin ki, Ayşev məybehəşat, əmr versin ki, bu adamı silin Azərbaycan vətəndaşlığından. Ya gedim Amerikada özümə bir gün ağlayım, ya Rusiyada. Mənim şahsan söhbətim hörmətli prezident İlham Əliyevdəndir. Bütün orada oturanlar bizə yardım etməli ki, Bütün icradan tutmuş, bütün nazirliklərdən tut, onlar yardım etməliydi. Mən çəkilən görüntülər pisdir silinir. Gəlimə yardım verir. Həm də məni çəkir telefon, o məni məhkəmə altına salır məni. Mənə, mənə yaraşmır, bilsə məni tanıyən insanlar var. Mən bu qədər alçalmaq, elə onansa gəl mənə az söylür və ya da ki mən Azərbaycanı ötüp çıxım gedim. Özüm özüm öldürsəm bu da cinayətdir. Gör növbədə qalmışam ki, mən mən gətirib. İndiyə qədər bu yaşıma qədər, bu yaşıma qədər mən hələ indiyə qədər kiməsə deməmişəm. Gəlsən mənim və, vəziyətimi çək. Gör növbədə qalmışam. Özüm 98-dən bəri şoför işləmişəm. Əlimdən gələn yaxşılıqdır, eləmişəm hələ hələ xoş. Həman oğlanlar məni bu dəqiqə bax bu karantin rejimində mənə ağa qaldırıb. Amma dövlət nümayəndələri bir dəfə fikirləşmirlər ki, ha hə, bu Ərşad ölüb ya qalıb. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.